Xəzər dənizində balıq tutan iki nəfər batıb. Hadisə ötən gün axşam saatlarında Qaradağ rayonu Lökbatan qəsəbəsində dəniz sahilində yaşanıb. Əraziyə dərhal Bakı Dalğıc Axtarış Qrupu cəlb edilib və havanın qaralması səbəbindən axtarışlar axşam saatlarında müvəqqəti dayandırılıb və bugün yenidən axtarışlara başlanılıb və indi biz xilas edicilərin olduğu əraziyə bağlanacağıq. Ən son məlumatları əməkdaşımız Telli Minbirdən öyrənəcəyik. Telli, hər vaxtınız xeyir olsun. Axtarışların gedişatı hansı yerdədir, yeni məlumatlar var mı? Buyurun, sizdən eşidək. Hər vaxtın xeyir olsun Səlminə. Səlminə, bəli, dünən axşam saatlarında iki nəfər balıq tutarkən suya düşüb və ehtiyatsızlıqdan, ilkin ehtimallara görə ehtiyatsızlıqdan həmin şəxslər suya düşərək boğulublar və axşam saat 18:30 radələrində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə müraciət daxil olub və elə həmin vaxtdan etibarən axtarışlar başlayıb. Baxmayaraq ki, dünən hava şəraiti kəskin, küləkli və dəniz dalğalı olduğu üçün bu ərazidə axtarış işləri biraz problem yaradıb və buna baxmayaraq axtarış işləri davam etdirilib, amma axşam saatlarında qaranlığın düşməsi ilə əlaqədar olaraq axtarış işləri müvəqqəti olaraq dayandırılıb. Bugün səhər saatlarından etibarən isə axtarış işləri yenidən davam etdirilir və elə hal-hazırda yanımda Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Müvəssil Allahverdiyev buradadır. İstərdim ondan axtarışla bağlı məlumatları alaq. Qeyd etdiyiniz kimi, dünən saat 18:30 radələrində Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə hadisə ilə bağlı məlumat daxil olmuşdur. Qaradağ rayonu Lökbatan qəsəbəsinin hissəsində ən yaxın məntəqədən 2,5 km aralıqda olan ərazidə balıqçı dənizə balıq tutmaq məqsədilə gəlmiş və ehtiyatlıqdan suya daxil olmuşdur və suda boğulma hadisəsi baş vermişdir. Bizim xilas edicilərimiz dərhal əraziyə 6 nəfər şəxsi heyət və bir xilas edici qayığı vasitəsilə əraziyə gəlmişlər. Havanın küləkli olmasına baxmayaraq xilas edicilərimiz xüsusi peşəkarlıq göstərərək suda axtarışlara başlamışlar. Hava qaraldıqdan sonra axtarışlar dayandırılmış. Səhər saat 7-dən axtarışları biz bərpa etmişik. Hal-hazırda Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas edici dövlət xidmətinin 3 xilas etmə qayığı və skuturu, 12 şəxsi heyəti axtarışlara cəlb olunmuşdur. Hal-hazırda axtarışlar davam etdirilir. Tərəflərin cəsədi tapıldıqdan sonra axtarışlar bitəcək. Çox sağ olun, Vəsil bəy, təşəkkür edirəm. Və Səlminə, onu qeyd eləmək istəyirəm ki, biz burada yaxınlarla da, batan şəxslərin yaxınları ilə da həmsöhbət olmaq imkanımız oldu. Və bizə verilən ilkin məlumatlara görə, onlardan eşitdiyimiz məlumatlara görə, batan şəxslərdən biri, 31 yaşlı Nicat Allahverdiyev, 1-ci Qarabağ müharibəsinin şəhidi Hüseyn Allahverdiyevin oğludur. Və digər şəxs isə Sübhan Zöhrəbov, 52 yaşlı Sübhan Zöhrəbov, vətən müharibəsi qazisi. Belə Səlminə, bizim buradan çatdıracaqlarımız bu qədər və onu da qeyd edim ki, axtarış işləri bugün axşam saatlarına kimi davam etdiriləcək.